Kürdəmirdə Bakı-Qazaq yolunun Muğanlı kəndindən keçən hissəsində yol qəzası baş verib. BMW markalı avtomobilin sürücüsü 27 yaşlı Elçin Məmmədov idarəetməni itirib və yoldan çıxan avtomobil işıq dirəyinə çırpılıb. Qəza nəticəsində müxtəlif dərəcəli bədən xəsarətlərinə alanan Sərnişin Necat Abbasov xəstəxanaya yerləşdirilib. Zərbənin təsirindən işıq dirəyi aşıb, nəticədə rayonunda yerləşən Aqroparka və Ərşəli kəndinə elektrik enerjisinin verilişində fasilə yaranıb.